Aşın bəy, siz Qubadlı qaçqınısınız, 25 ildir məcburi köçkünsünüz, 25 ildir ev verilmir. Bu nə ilə bağlıdır? 25 ildə mən 25 min dəfə qaçqın komanda müraciət eləmişəm. Teleqrama vurmuşam, Azərbaycan saatına çıxmışam, qəzetlərdə müsahibə vermişəm. Bu adam, qaçqın komandanın sədri Əli Həsənov məni bir dəfə qəbul etmir və qəbul etməkdən də imtina edir. Bu dövr ərzində onun bir hüquqşünası var orada, ondan görüşmüşəm, bir də bir şöbə müdürü var, İspəndiyar müəllim, bilmirəm, orada durur, durmur, ondan görüşmüşəm. Və bunların mənə ev verməməkdə məqsədləri, mənlə deyək ki, Qasım Qonun sədrinin fikir ayrılığı var, bu ölkədə bir iqtidar, bir müxalifət dərdi var, gərək bundan ev almaq üçün bunu yanında olasan, bu dəyənə əhsən deyək, bu dəyənə çapan çalasan. Qaçqınqovun sədri Əli Həsənov dəfələrlə televiziya vasitəsilə müraciət elədi ki, qaçqınlara verilən evdə qaçqınlar yaşamır, yaşamasalar evdən alınan alınacaq, evlər onlardan geri alınacaq. Deməli, ortaya belə bir sual çıxır ki, Əli Həsənov, bu evləri ya rüşvətlə vermişsən, ya tanışlıqla vermişsən, ya qohumluqla, ya qonşuluqla. Həqiqi ev düşənlərə ev vermiş olsaydın, deməli, mən evlə təmin olunmuşdum. Mən qazetin birində müsahibə də verdim. Qaçqınqovun mətbuat xidməti deyir ki, biz Qubadlı icra başçısı ilə, Sumqayıtın icra başçısı ilə məlumat bildik. Deyirlər ki, Ağaşirin Tarverdi oğluya ev düşmür. Mən buradan elə Sumqayıtın icra başçısına, Zakir Fərəcova, Qubadlının da icra başçısı Malikşisə qova səsləyirəm. Bir tərəfi Qubadlıdan, bir tərəfi Laçından o qohumlarınız, əqrəbələriniz, nəsil nəcəbatınızın ayağı qaloşdu, ayağı yalın şəhərdən çıxanların hansı evsizdir bu dəqiqə? Hansı mən yaşayan şəraitdə yaşayır bu dəqiqə? Onlar mənlə nə savadlı ola bilməz, nə ağıllı ola bilməz, nə də böyük bir şuura malik ola bilməz. Deməli, siz hansı haqla bilirsiniz ki, mənə ev düşür? Zakir Fərəzov, sən Sumqayıtın icra başçısan, yoxsa qaçqınların. Deməli, bunlar hamısı, üçü də birlikdə bir ələ işləyirlər. Ona görə ki, evlər veriləndə, Laçınlı ev veriləndə, Zakirdən məsləhətləşirlər, Qubadlı ev veriləndə, Malik Kisaqovla məsləhətləşirlər. Kimin fikrinə bunlar uyğun deyilsə, Əli Həsənov da onlara ev vermir. Əli Həsənov özünün Cəbrayılı Mərzanın kəndindən gələn nəsli, obası, eli, hansı biri mən bu dəqiqə yaşadığım şəraitdə yaşayır. Səbəb nədir? Sizinlə niyə qərəzçini yaparım? Səbəb odur ki, bizim fikir ayrılığımız var. Əli Həsənovla bu hakimiyyətlə mənim fikir ayrılığım var. Mən buradan səmimi deyirəm. Və səmimiyyət, etiraf ən böyük səmimiyyətdir. Cənab Prezident. Prezident seçkilərində mən sizə səs verməmişəm. Mən bunu etiraf edirəm. Amma o demək deyil. Siz mənim prezidentim deyilsiniz, siz bir ölkənin prezidenti deyilsiniz, siz bu xalqın prezidenti deyilsiniz. Bəli. Mənim də haqqım verilməlidir bir qaçqın kimi, mənim də haqqım verilməlidir bir məcburi köçkün kimi. Bugün hansı şərəf gətirər bu hakimiyyətə, hansı zarıq gətirər ki, Milli Azadlıq Hərəkatının nümayəndəsi, bir təşkilat sədri, Azərbaycan ziyalısı illərdir bu zirzəmədə çürüyür, bu nəmişli vəziyyətdə yaşayır, gördüyünüz qabağında yer, beton, divar bu vəziyyətdə, ev bu vəziyyətdə, yayda istəyirəm, qışda soyuqdan burada dayanmaq olur. Əli Həsənov Qaçqınqovda özü mini prezident kimi aparır. Sanki qaçqınların mini prezidenti Əli Həsənov. Mən bilə bilmirəm, Əli Həsənovun bu dəqiqə evlərinin, villasının, mülklərinin, malikxanasının, o olan mülklərində o himayə eləyənlər, orada axrana duranlar, orada saxlanılan itlər, orada qalan qarovçular bir şəraitdə yaşayırsa, mən çıxım onlardan üzr istəyirəm. Mən sosial şəbəkədə dəfələrlə yazmışam ki, Əli Həsənov, gəl yaşadığım şəraitə bax. Mən səni aldadıramsa, mən səndən üzr istəyirəm. Yox, sən mənə məqsədli şəkildə ev vermirsənsə, bu xalqın qabağında açılır ki, ağaçın tər burada olur. Sən burada öləsən, mən sənə ev verməyəcəm. Yəni, bundan sonra hansı mübarizəni aparacaqsınız? Mənim mübarizəm haqq mübarizəsidir. Mən haqqın yolundayım, mən haqqın yanındayım. Yəni, ona görə ki, mən xalqıma, vətənimə, millətimə bağlı insanam. Mənim varlığım da mənim xalqımdır, mənim yatarım da mənim xalqımdır, mənim sərvətim də mənim xalqımdır, mənim milyonlarım da mənim xalqımdır. Mən haqq yolundayım, haqq yolundayım, mübarizəmi aparacağım.
Amma mən burdan sual verirəm Əli Həsənova ki, qaçqınlara tikdiyin evlər adı ilə ölkənin milyonların göyəsi olurdun. Ya göyəsi olurdun, ya büdcənə yığdın, şəxsi büdcənə həyatı zənginləşdirdin. Heç onun obri tərəfini demirəm, Allah qapısını açsın. 150 minlik maşınla nəvə neçə insanın qatili oldu. Onun bir təkərinin qiyməti deyil. Bax, bir zizləmdə mən bu cür vəziyyətdə yaşayıram. Bir gün kirəkul verə bilirəm, bir gün verə bilmirəm, bir gün əziyyət çəkirəm, bir gün zülüm çəkirəm. Bunlar məni çörəklə, suyla, evlə, işlə imtihana çəkiblər. Amma bütün vəziyyətlərə, bütün mağrurlara baxmayaraq, yenə yolum haqq yoludur, yenə xalqın yoludur, yolum millətin yoludur. Aşin bəy, siz yenidən qaçqın komun sədri Əli Həsənova müraciət etmək fikriniz varmı? Ümumiyyətcə, bizim Kanal 13 internet televiziya vasitəsilə nəsə demək istəyirsinizmi? Əli Həsənova, mən dəfələrlə müraciət eləmişəm. Dəfələrlə telegrama vurmuşam, bayaq dediyim kimi, o məni qəbul eləyəsi deyil. Ancaq bu da bir qəti fikrimdəyəm, öz fikrimdən israrlıyam. Qəbula, görüşəsi olsan, bax, yaşadığım zirzəmdə onunla görüşəyim. Ya özü gələr, ya komissiya ilə görək, burada insan yaşayar, ya yaşamaz. Bugün neft ölkəsi olan Azərbaycanda, bugün səltənəti milyonları, milyardları olan Azərbaycanda bu vəziyyətdə bir məcburi köçünün yaşamağa haqqıdırsa, qoy mən yaşayayım. Yox, yaşaya bilməzsə, burada insan yaşayışının yeri yoxdur. Əli Həsənov özü etiraf elədiyi kimi, o cəmaata hansı qaydada verdiyi evlər kimi, mən ev almağa halım yoxdur, fikrim də yoxdur. Sadəcə olaraq, mən burdan bir vətəndaş kimi, burdan bir ölkənin ziyalısı, ölkənin Milli Azadlıq Hərəkətinin nümayəndəsi kimi, bir təşkilatı sədri kimi, mən bilmək istəyirəm ki, burada mənim günahım nədir? Bu zirzəmidə qalmaqda mənim günahım nədir? Bəlkə mənim günahım müxalifəsi olmağımdır. Bəlkə mənim günahım vətənimi sevməyimdir. Bəlkə mənim günahım xalqımı sevməyimdir. Torpağıma bağlı olmağımdır. Bəli, bunları mənə, onlar qəfa tutursa, mən bu yolda gəlmişəm, bu yolda da öləcəm. Mənim yolum haqq yoludur. Amma hesab eləmirəm də ki, Əli Həsənov məni evlə təmin eləməyənə qədər Kanal 13-lə, digər kanalların vasitəsilə bütün dünyaya onun törətdiyi əməllərdən, tutduğu işlərdən, gördüyü işlərdən hamısını dünyaya cəhz təşib deyəcəm. Artıq kəfən boynumdadır, bundan mənə həyatım yoxdur mənim. Yaşayış bu cür mümkündür. Əli Həsənov, tək qaçqınları məcbur köçürməri allatmır. Əli Həsənov cənab prezident sizi də alladır. Ona görə sizi alladır ki, dövlət büdcəsindən qaçqın qoma ayrılan pulları hansı kim şirkətidir, kim tenderdə udur, kimlər tikir və orada sübut ki, Əli Həsənov ölkə büdcəsinin ölkə başçısında alladır. Allatmasaydı, qanun işləsəydi, evə kimə ev düşürsə ona versəydi, hər şey qaydasında olsaydı, Əli Həsənovun nəvəsi 150 minlik maşında gəzə bilməz və onun maşın korteji, kolleci ola bilməz. Onun nəvəsi bizim övladlardan, qaçqın övladlarından artıq deyil. Deməli, bunların əli çirkaba rüşvətə batıb ki, bunların övladları, nəvələri bu ölkədə at oynadır.